Hal-hazırda isə Eduard Şaulov. Artıq onun hərəkətləri başladı. Biraz çətinlik çəkir. Hərəkətləri tam amplituda ilə, tam səlisli ilə edə bilmirdi. Nəzərdə çatdım ki, o zədədən sonra birinci yarışıdır. Keçən dünənlərdə... Ha, bəli, dünən də onun gimnastik altında o heç bir nəticə göstərə bilmədi. Bəli. Tamaşaçılar yəqin xatırlayar. Bəli, yəni nə qədər həm zədənin təsiri var, həm də idmançı forma yığmalıdır, gərgin məşqlər keçirməlidir. Eyni zamanda da bir qədər yarış təcrübəsinin, o həyəcanın rolu çox böyükdür. Elə Alex